Hər vaxtınız xeyir olsun dəyərli izləyicilərimiz, hörmətli tamaşaçılar. Beləliklə Azərbaycan televiziyasının efirində gün başladı proqramına baxırsınız. Xoş gəldiniz, xoş gördük Elnur. Xoş gördük Xədicə, xoş gördük əziz tamaşaçılarımız Azərbaycan televiziyasının efirində. Xədicə Sənan qızının söylədiyi kimi gün başladı dəyərə görüşünüzə gəlmişik. Bugün iki qat bayramdır və bayramınız mübarək olsun deyirik. Tamamilə doğrudur və bugün özəl qonaqlarımız olacaq. Onlarla bağlı çox önəmli mövzular ətrafında danışacaq. Xatırladaq ki, bugün oktyabrın 18-i müstəqilliyimizin bərpası günüdür. Və əlbəttə ki, bu münasibətlə dəvət etdiyimiz qonaqlar tarixi məqamları diqqətlə sizə söyləyəcək. Odur ki, diqqətiniz bizdə olsun. Xatırlatmaq istəyirik ki, həmçinin bugün iki qat bayram dediyimizdə Xudafərin kəndlərinin, qəsəbəsinin və Xudafərin körpüsünün də azad olunmağından 2 il ötür. Bax, bu tarixləri bugün yaşayırıq və bu tarixlər fonunda biz dəvət etdiyimiz qonaqlarla çox maraqlı söhbət edəcəyik. Qonaqlarımız həm tarixi baxımından, həm dramaturji baxımından, həm də ki, öz nəğmələrində Azərbaycanı vəsfləyən dəyərli sənətkarlarımızın ifaları ilə bax, bugünümüz sizə təqdim olunacaq. Bir daha hər birinizi xoş gördük. Bugün bir daha xatırlatmaq istəyirik ki, Azərbaycan Respublikasının dövlət müstəqilliyinin bərpası günü qeyd olunur və biz bu tarixə nəzər yetirəndə də görürük ki, əlbəttə ki, bu tarix bizi müstəqilliyə və Azərbaycanın bütün dünyada tanınmasına aparan ən şərəfli yollardan biri idi. Dahilər deyirlər ki, müstəqilliyi qurmaq rahat, amma onu qorumaq, yaşatmaq, saxlamaq çox çətindir. Və biz bu yolda sözün əsl mənasında bir olmağı bacardıq və dünya Azərbaycanlıları ilə bərabər biz artıq bütöv bir dünyaya Azərbaycanın var olduğunu hər dəfə sübut edir. Hər bir sahədə istər mədəniyyət, istər incəsənət, istər idman, istər siyasi arenada və əlbəttə ki, 2 il bundan öncə yaşanmış məhz vətən müharibəsində, 44 günlük vətən müharibəsində də informasiya savaşında belə biz tarixi həqiqətlərimizlə bütün dünyaya Azərbaycanın gücünü, qüvvətini və kim olduğunu, tarixini sübut etdi. Var olsun Azərbaycanımız deyirik. Tamamilə doğrudur. Və əlbəttə ki, bir daha xüsusilə vurgulamaq istəyirik ki, əziz tamaşaçılarımız, azad olunmuş torpaqlarımızdan 2 il ötür və bugün qürurla qeyd etdiyimiz işğaldan azad olunan torpaqları istəyərdim sizə bir daha söyləyim. Belə ki, Cəbrailin Hacılı, Hacı İsaqlı və Xudafərin qəsəbələri, həmçinin Xudafərin körpüsü işğaldan azad olunur və gəlin ordumuzun zəfər xronologiyasını sizə təqdim edək. Clashes between Armenia and Azerbaijan continued. Ateşkes kararı varken bir saldırı gerçekleşti. Среди погибших есть дети. Ateşkesi Ermeniler yine bozdu. Ve tekrar saldırmaya başladılar. Ракетный удар по жилому микрорайону был нанесен с армянской стороны. Anne kucağındaki Medine'yi, bebek Narin'i, 15'indeki Nigar'ı füzeyle vurdular. Gördüğünüz gibi yaşayış məntəqəsi tamamilə bir xarabalığa çevrilmişdi. Qoşunlarımız bütün cəfə boyu düşmənə dəqiq ateşlə zərbə vurmaqla əməliyyat üstünlüyünü saxlayır. Ali Başkomandan Prezident İlham Əliyev özünün rəsmi Twitter səhifəsində növbəti qələbə xəbərini yaydı. Azərbaycan Silahlı Qüvvələri qədim Xudafərin körpüsünün üzərində Azərbaycan bayrağını qaldırdılar. Cənab Ali Başkomandan, mərz edirəm ki, Xudafərin körpüsü və ərazisi işğaldan azad edilmişdir. Yaşasın Azərbaycan! Yaşasın Ali Başkomandan! Qarabağ Azərbaycandır! Bax beləcə, şərəfli bir tarixdən keçdiyimiz bu şərəfli yoldan bir daha görüntülər sizə təqdim etdik. Baş verənlərin hər birisini biz unutmuruq, çünki bu tarixə yazılır və hətta Ali Başkomandanımız öz çıxışlarında söyləyirdi ki, baş verən bütün bu hadisələr tarixçilərin çiynindədir. Çünki tarixçilər bu məqamların hər birini olduğu kimi yazacaq və gənc nəsil də, növbəti nəsil də bax bundan xəbərdar olacaq ki, necə Azərbaycan öz bütövlüyünü, ərazi bütövlüyünü qorumaq yolundan canından keçməyə belə hazırdır. Yetər ki,
ki, Azərbaycanın üç rəngli bayrağı daim zirvələrdə dalğalansın. Bugün iki tarixdən danışacağıq. Bugün həm keçdiyimiz şərəfli bir tarixdən, həmçinin də iki il bundan öncə yaşadığımız zəfər dolu bir tariximizdən danışacağıq. Çünki bugün Azərbaycan Respublikasının müstəqilliyinin bərpası günü qeyd olunur. Bununla bərabər bir də şərəfli tarix odur ki, işğaldan azad olunan torpaqlarımızın əhəmiyyəti bizim üçün çox vacib idi ki, biz bütün bir Azərbaycanı yenidən bərpa edirdik. Hal-hazırda isə tarix üzrə fəlsəfə doktoru Cəbi Bəhramovu biz böyük məmnuniyyətlə dəvət etmək istəyirik. Dəyərli ziyalımız, xoş gördük. Cəbi, mənim xoş gəldiniz. Siz görməyimizə çox şadıq. Əlaxüsusda bugünkü özəl gündə. Və deyim ki, sonuncu görüşümüzdən sonra sizin üçün, sizin söhbətləriniz üçün, tarixi məlumatlarınızı çox darıxmışdıq. Təşəkkür edirəm. Və böyük məmnuniyyətlə istədik ki, sizi dəvət edək, əyləşəsiniz. Sizə bir stəkan çay da verir. Yaxşı bir rəngi çay gətirəcəm. Və əlbəttə ki, bu tariximizi yavaş-yavaş varaqlayaq. Təbii ki, vaxtımız, verilişimizi vaxtında nəzərə alacaq. Bugün ilk növbədə biz müstəqilliyimizin bərpası günü ilə danışacağıq. Hansı ki, 1918-ci ildə, məhz oktyabrın 18-də bu biz dövlət müstəqilliyimizi bərpa etdik. Və dəqiqliyini siz bizə deyəcəksiniz. Bilirəm, siz həyəcanlısınız. Söhbət may 28-ci 18-ci ildə. Həmin günü biz 91-ci il oktyabrın 18-də bərpa etdik. Bəli. Yəni, bu bizim milli tariximizdə xüsusi səhifədir. Çünki bir çox xalqlardan, millətlərdən fərqli olaraq bizim çox qədim və zəngin tariximiz var. Dövlətçilik tariximiz var. Ən azı 4000 illikdir. Yəni, bu dövləti yaratmaq, dövlət orqanizmi yaratmaq və onu idarə etmək hər millətin işi deyil. Ona görə də bizə qarşı edilən təcavüz nəticəsində 19-cu əsrin əvvəlində bizim torpaqlarımız şeirə parçalanır. Bəli. Şimali Azərbaycan, Cənubi Azərbaycan ifadələri o zaman yaranır və biz iki dəfə 20-ci əsrdə Şimali Azərbaycan torpaqlarında öz dövlət müstəqilliyimizi bərpa etdik. Bu, bayaq qeyd etdiyim ki, 1918-ci il may 28-də olub. Amma çox çəkmədi, 23 ay. 23 ay, çünki qoymadılar. Çünki, bilirsiniz, çox qəribədir ki, bizim heç kimin torpağında, ərazisində, sərvətində gözümüz olmadığı üçün bu torpaq o qədər sərvətlidir, o qədər zəngindir ki, hamının gözü buradaydı. Həmən o yırtıcı qüvvələr onu cəmi cümlətanı 23 ay yaşamağa imkan verdilər və bunun da başında başqa bir sərvətlərlə bərabər birinci yerdə Bakı nefti dururdu. Onun üçün də Winston Churchill deyirdi ki, 18-ci ildə o Bakıda olmamışdı. Amma fikir verin, onun dediyinə baxın, əgər neft kraliçadırsa, Bakı onun tacıdır. Bu xəbəri ona kim vermişdi? Təbii ki, ingilislər vermişdi. Və ona görə də dünya dövlətləri, hansı ki, o zaman müstəmləkələri daha çox özlərinə tabi edirlər. Təbii ki, Bakı neftindən keçmək istəmirlər. Və o zaman mən də diqqətinizə çatdırım ki, Bakı dünya neftinin 52%-ni verirdi. Rusiyada hasil edilən neftin 95%-ni verirdi. Onun üçün də Rusiyanın iqtisadiyyat naziri vardı. Bitti, deyirdi ki, Bakı nefti Rusiya iqtisadiyyatı üçün, həm də dünya iqtisadiyyatı üçün məlhəmdir. Və ya da ikinci dünya müharibəsində də 86% təmin etmişdi. İkinci dünya müharibəsinin də səbəbi Bakı neftdir. İndi siz mənə məcbur edirsiniz, müəyyən sirləri açacağım. Biz əslində elə bura onun üçün toplaşdıq ki, müəyyən sirləri açacaq. Məsələn, orasında da ki, həmin indi bu fransızlar ki var, abır həyədən xəbəri olmayanlar. Demək, 39-40-cı illərdə başqa bir dövlətlə, demək, onlar plan qurmuşlar. Bunların, demək, hərbi hava qüvvələrinin bazası Hələb şəhərində yerləşirdi. Bakını bombardıman etmək üçün. Təsəvvür gətirirsiniz mi? Amerika təyyarəsindən 6000 metr hündürlükdə Bakının şəklini çəkiblər, Bakı neft mədənlərinin şəkilləri. Həmin bu rəzil ermənilər, indi elə bir faktı sizə deyəcəm ki, demək, 1936-cı ildə Amerikanın Boston şəhərində belə bir qəzet nəşr edirlər, Hayrinik ermənicə nəşr olunurdu. Orada yehudiləri təhqir edib, onlara şərəfsiz bir ad belə deyək, verərək belə bir şuar qəbul etdilər. Kim Hitler uğrunda vuruşur, o Ermənistan uğrunda vuruşur. İndi həmin bu Fransızdan soruşmaq, Makrondan soruşmaq lazımdır. Sənin bu ermənilərə bu sevgin hardandır? Məsələ burasındadır ki, bunlar edəndən sonra həm demək, ermənilərlə almanların bircə
faaliyetin neticesinde demek neye el atıblar? Bir nefer, yakin ki çoxunuz görmüşsünüz Baharın 17. anı. Bəli. Orada Müller deyilən belə bir şəxs var. Bəli. O Bakıya gəlir 38-ci ildə. Oktyabr ayının 18-i. Fikir verin, bu öndə 18-ci ildə. Nəyə gəlir? Gələndə burada Bakının mərkəzində həmin bizim məşhur ticarət küçəsi ki var. Tarqobi deyirlər də həmin orada. Daşnakçın partiyasının bir məxfi üzvü ilə görüşür. Bakı neft mədənlərinin və Bakının xəritəsini buna verirlər. Bunu Sovet kəşfiyyatı bilmirdi, bilirdilər. Bu təfərrüatı çox dərindir. Açsam hamısı heç vaxtımız yetməyəcək. Amma əslində Cəbim müəllim biz daha çox istəyirdik. Yeni bir məqamı demək istəyirəm, üzr istəyirəm Elnur. Məsələ nədir ibarətdir? Bunlar nəyə əl atıblar? Azərbaycan aləmi Yusif Məmməd Əliyevi məhv etmək üçün. Bunlar Rosenberg'in bilmirəm bacısı qızıdır, qardaşı qızıdır. Şimdi bunu gətirirlər ermənilərin İrandan keçirirlər, gətirirlər Bakıda. Keşlə zavodu orada, təcrübə zavodu. Orada Yusif Məmməd Əliyev laboratoriyaya rəhbərlik edirdi. Buna 7 kilogram çenisti kali dərmanı verir. O ən dəhşətli zəhərli bir maddə. Onu partladıb Yusif Məmməd Əliyev məhv etməlidir. Və Bakı şəhərini məhv etməlidir. Bax bu rəzillər, bunların bu sifəti var. İndi yenə deyirəm, bu fransızlardan soruşmaq istəyirəm. Bu məhəbbət bu rəzillərə hardandır? Amma buna artıq dünya yavaş-yavaş onların iç üzlərini görməyə başladı və bu gün Cəbim müəllim biz daha çox istərdik ki, müstəqilliyimizin bərpası olan günlər biz bərabər toplaşıb, belə deyilmi? Müəyyən bilmədiyimiz faktları açıqlayaq, çünki bəlli etaplardan keçdik. Bayaq dəyərli Elnur da qeyd etdi ki, 1918-ci ildə, daha sonra 1991-ci ildə, amma 2021-ci ildə artıq demək olar ki, müstəqilliyimizin bərpası gününü biz dövlət səviyyəsində qeyd etməyə başladıq. Təbii, 30 illiyini qeyd etdi. Təbii. Və həmçinin 30 illiyinlə bərabər torpaqlarımız da işğaldan azad olunmuşdu və ərazi bütövlüyümüzü tam bərpa etmişdi. Əlbəttə ki, biz bu tarixi məqamda, Cəbim müəllim, bir fikri tamamlamaq istəyirəm. Çünki biz mehriban olduğumuzu bir daha sübutlədik Azərbaycan xalqı olaraq və dünya azərbaycanlılarla bərabər necə ki, biz bütöv olmaq, dəmir yumruq ətrafında birləşməyi sübut etdiksə, bu ömrümüzün sonuna qədər belə davam edəcək. Mən istərdim ki, hal-hazırda elə mehriban olaraq biz bu gözəl nəğməni dəyərli xalq artistimiz Mənsum İbrahimovun ifasında bütün tamaşaçılarımıza təqdim edək. Onu da dəvət edək, sonra yenidən bu tarixi məqamları bizimlə bərabər söhbət edərək davam etdirmiş olacaq. Xalq artistimiz, dəyərli sənətkarımız Mənsum İbrahimov bugün bizimlə bərabərdir. Xoş gördük. Sabahınız xeyir olsun. Xoş gəldiniz. Mehriban olaq, mehriban olaq, mehriban olaq.
Gətirdiniz. Həmişə siz gələsiz. Bu özəl gündə sizi görməyimizə çox-çox şadıq. Xoş gördük. Mən də sizi salamlayıram. Dəyərli qonağımızı, hörmətli Cəbim müəllim salamlayıram. Və əlbəttə bu gün çox bizim üçün çox özəl bir gündür. Bizim dövlətimiz üçün, xalqımız üçün müstəqilliyimizin bərpası günüdür. Və mən az öncə də biraz qulaq astım Cəbim müəllimin o gözəl o tarixi faktlarına. Həqiqətən bizim millətimiz çox keşməkeşli yollar keçib. Çox başına çox bəlalar gəlib. Allah bizə elə qonşular verib ki, bilirsiniz, bəxtimiz gətirib. Amma bu bəlalara baxaraq biz heç də dəyişmədik. Təbii ki. Mərhəmətimizlə, qonaqpərvərliyimizlə, gözəl, yəni o qədər xüsusiyyətlərimiz var ki, onları sadaladıqca bitmir. Sizin sözün qüvvəti 17-ci əsr, yenə o fransızlara istinad edirəm. Bayaq dedim onu. Fransız demək bir yazıcısı, De Herbolia. Avropalara müraciət edir. Ey fransızlar, ey avropalılar, sizin az tanıdığınız Azərbaycan adlanan məmləkətdə Nizami Gəncəvi yaşayıb. O, insanlığın yaşayış formulasını verib. İnsan necə yaşamalıdır? Onu öyrənin. Öyrənməsəniz, insanlıq fəlakətə girəcək. İndi görürsünüz dünyanın nə günə sağ olun. Onun üçün də düz deyirsiniz. Bizim millət, bizim xalqımız dünyaya yaşam mədəniyyətini verib. İnsana insan kimi baxmaq, davranmaq mədəniyyətini verir. Ona görə də bu təsadüfi deyil. Hətta baxın, bu rəzil, bu düşmənçilik hərəkətlərindən sonra Azərbaycanda nə qədər xalqlar yaşayır, nə qədər millətlər yaşayır. O cümlədən həmin o ermənilərin nümayəndələri yaşayırdı. Yani. Amma indi geçsinlər, həmin o Ermənistanda bir nəfər Azərbaycanlı tapsınlar. Tapsın, görüm. Cəbim müəllim, sizinlə söhbətimiz o qədər maraqlı olur ki, saatlarla sizi dinləməyə hazırıq. Amma bizim bir kiçik fasiləmiz olacaq ki, daha sonra yenidən qayıdacaq və söhbətimizi davam etdirəcəyik. Xatırlatmaq istəyirəm ki, əziz tamaşaçılarımız, bax, biz Azərbaycan xalqı hər zaman tolerant olduğunu, multikultural dəyərlərə önəm verdiyini hər zaman sübut eləyib və biz bu tarixi məqamlara qısaca da olsa bu vaxtın azlığını nəzərə alaraq çox gözəl də bir yanaşma etdirəcəm. Müəllimə bir sonsuz təşəkkürümüzü bildirmək istəyirik ki, bu cümlələrlə bizə tariximizdən gəlib keçən o acılı yollarımızı söylədi ki, biz bugün bu müstəqilliyimizin gözəlliyini yaşayırıq. Ona görə də mən böyük məmnuniyyətlə istərdim ki, bizim çox dəyərli tarixçimiz Cəbim müəllimə təşəkkürümü bildirin. Cəbim, gəldiyiniz üçün var olun. Çox sağ olun. Nə yaxşı ki, sizin kimi tarixçilərimiz var ki, bax, bu tarixi məqamların hər birini gələcək nəslə olduğu kimi ötürməyi bacarır. Hələ qarşıda daha böyük işlər var. Təşəkkür edirəm, minnətdaram. Bu bayram münasibətində bütün millətimizi təbrik etmək istəyirəm. Bu müstəqillik əbədidir. Ulandarımızın dediyin kimi. Amma bir məqamı deyim, bayaq hörmətli cənab prezidentimizə istinad etdiniz. Bu tarixi tarix günüsü yazıb. Bizim nəşrlərimizdə 7 ciltli Azərbaycan tarixində, 2 ciltli Azərbaycan Respublikası tarixində, indi onun 3 ciltliyi hazırlanıb. Həmin tarixdə Milli Ensiklopediyanın xüsusi cildində, o cümlədən Milli Atlasımızda bu tarixlər bütün təfərrüatı ilə öz əksini tapıb. Çox güzel. Yəni biz Cənab Prezidentin çağırışlarına cavab olaraq bu missiyanı yerinə yetiririk. Yorulmayasınız deyirik. Təşəkkür edirik. Qısa bir fasilə. Yenidən görüşmək ümidi. İnşallah. Fasilədən sonra yenidən sizinlə bərabər olacaq. Çıxar, burada gəlir ki, bahar. Sevgilim, səyrə çıxar, burada gəlir ki, bahar.
açır qəlbimizin ən şirin arzuları. Gül açır qəlbimizin ən şirin arzuları. Anadır arzulara hər zaman qarabı. Danışan bir dodaq
gəlsin. Səsiniz hər zaman yüksəklərdən gəlsin. Bugün özəl bir günümüzün özəl qonağısınız. Çox sağ olun. Sizinlə bərabər digər qonaqlarımız da bugün özəldir. Çünki müstəqilliyimizin bərpası gününü qeyd edirik. Və mən böyük məmnuniyyətlə istəyərdim ki, Əməkdar İncəsənət xadimi, dəyərli dramaturgumuz Ələ Əmirlini də salamlayım. Xoş gəlmişsiniz. Çox sağ olun. Dəyərli ziyalımız. Çox sağ olun. Nə yaxşı ki, sizin kimi bugün ziyalılarımızla bərabər, insanlarla bərabər, həm etdiklərinizə görə sizə təşəkkür borcumuz var. Çünki bunu dilə gətirməyi də bacarmaq lazımdır. Çünki siz bizim gələcək nəslimizə məhz bu hadisələrin, yaşanan tariximizin ən şərəfli günlərini, dəqiqələrini və yaxud hadisələrini dramaturji material olaraq təqdim edirsiniz. Çünki bu teatrların səhnələrində sizin də maşallah yazdığınız dramaturji materiallar Azərbaycan teatrının, bütün teatrların repertuarında qalmaqdadır. Biz tarixi sizinlə bərabər kəşf edirik, sizinlə bərabər sevirik. Vadar eləyir ki, gördüyümüz tamaşalar bu tarixi kitabları bir daha vərəqləməyinizə səbəb olsun. Məsum əlim, sizin bu gözəl ifanıza görə sizə xüsusi təşəkkürümü bildirəcəm. Çünki məhz 2-ci Qarabağ müharibəsində, 44 günlük vətən müharibəsində canından, qanından keçmiş, ümumiyyətlə Qarabağ savaşında qəhrəmanlıq zirvəsində yüksələn şəhidlərimizin adlarını da siz bu ifanıza əlavə eləmişsiniz. Buna görə çox sağ olun. Çünki hər bir addımımızda biz onların adlarını, özlərini tanımalıyıq. Bu bizim qürur mənbəyimizdir. Ruhları şad olsun. Şəhidlərimizin ruhu qarşısında baş əyirik. Bunu biz hər zaman böyük bir şərəflə söyləyirik ki, qazilərimizə, vətən müharibəsi iştirakçılarına can sağlığı arzulamaq istəyirik. Və əlbəttə ki, bu cür nəğmələrdə də biz həmin o şəhidlərimizi hər zaman yaşatmalıyıq. Bugün isə tariximizin ən gözəl bir günündəyik, iki qat bayramındayıq. Həm bizim müstəqilliyimizin bərpası günü, həm də bizim torpaqlarımızın işğaldan azad olunması və həmçinin özündə böyük bir tarix yaşadan Xudafərin körpüsündən söhbət gedir ki, biz Xudafərini, mən indi elə düşünürəm, bəlkə də bir çox insanlar da mənə razılaşırlar ki, Fərman Kərimzadənin Xudafərin körpüsü əsəri ilə daha çox sevdiyi, daha çox o həqiqətlərə vardıq. Amma indi bir az da sizi dinləyək. Bilirsiniz, siz çox gözəl dediniz ki, həm tarixi hadisələr, həm tarixi hadisələrin iştirakçısı olmuş məqamlar var, məkanlar var. Bunlar bədii ədəbiyyatda olanda, teatr səhnəsində olanda, adamlara daha yaxşı tanıdırlar həmin o hadisəni də, o şəxsiyyətləri də. Bilirsiniz, ümumi sözlər deyiləndə o sözlər yaddan çıxa bilir. Amma sən əgər bir səhnədə bir tarixi mövzuda bir əsərə baxırsansa, dediyimiz məsələlərdən bağlı bir əsərə baxırsansa, onu yaşayırsansa və yaşadırsan, yəni elə bil ki, bərpa eləyirsən, keçmiş zamanı, itmiş zamanı bərpa eləyirsən və bərpa elədiyin şəkildə göstərirsən. İndi təbii ki, siz danışdınız bizim ədəbiyyatımızda, dramaturgiyamızda, musiqi sənətimizdə, poeziyamızda. Şübhəsiz ki, bax, elə bizim müğənnilərin repertuarında, ifasında bütün bu hisslər qabardılır. Daha böyüdülmüş şüşə arxasından baxırsan bütün bunlara və onun mahiyyətinə varırsan. Şübhəsiz ki, hər bir sənət adamı bu elə bir bayramdır ki, müstəqillik, ümumiyyətlə müstəqillik aksiyası özü elə bir məhfumdur ki, bunu hər bir millət, hər bir millət sayından asılı olmayaraq müstəqil yaşamaq istəyir. Müstəqil ölkəsinin müstəqil olmasını istəyir. Nə xoş bizə ki, biz həm müstəqil, azad və bütün Azərbaycanda yaşayırıq. Tamamilə doğrudur, bütün Azərbaycanda yaşayırıq, müstəqil Azərbaycanda. Və bizim müstəqilliyimizin uzun yaşı var, 18-ci ilə gedib çatır. Və həmin o dövrdə 100 illiklə bağlı müstəqilliyimizin Azərbaycan Xalq Cümhuriyyətinin qurulması, müstəqilliyin əldə edilməsindən bağlı mən o 100 illiyə həsr olunmuş bir piyes yazdım. Nuridi də Ceyhun. Bəli. Bu Ceyhun Hacıbəyli, Üzeyir Hacıbəyevin qardaşı. Bu təsadüfi deyildi bu əsərin yazılması. Çünki Azərbaycanın müstəqilliyi elan olunmuşdu. Amma gərək dünya dövlətləri, Avropa ölkələri bunu tanıyaydılar. Və onu tanımaq üçün 8 ay nümayəndə heyəti Parisdə, Paris Sülh Konferansında bunları iştirak eləyiblər. Təsəvvür edin, Parisə getmək üçün onlar Türkiyədə bir neçə ay qalmalı olublar, heç cür qəbul eləmirdilər. Hətta müəyyən səbəblərdən gecikmələri belə olur. Ay, sağ ol. Nəhayət, nəhayət onlar buna nail oldular. Əlmərdən bəy Topçubaşovun başçılığı ilə bu nümayəndə heyətinin içərisində Ceyhun Hacıbəyli də var idi. Və təbii ki, əsərimin qəhrəmanı Ceyhun Hacıbəylidir. Və onun o müstəqilliyi o etiraf eləyəndən sonra Avropa bir 3 ay cəmi müstəqillik yaşaya bildi. Yenidən işğal olunduq. Amma onların o keçdiyi o əzablı yollar, o çətin yollar və bu mübarizə, bu əsərdə çalışmışam ki, haradasa Ceyhun Hacıbəylinin surəti üzərində, obrazı üzərində verim.
Kısaca olarak qeyd etmək istəyirəm ki, Akademik Musiqili Teatrın repertuarında da Əməkdar İncisənət Xadimi Mehriban Ələkbərzadənin quruluşunda və xalq artisti Pərviz Məhməd Rızaev məhz Ceyhun obrazını canlandırır. Azərbaycan Televiziyası Mədəniyyət Kanalı vasitəsilə bu tamaşa tamaşaçılara təqdim olunur. Daha dəqiq, daha isti və bu tarixi məqamları daha yaxından hiss eləmək istəyirsinizsə, elə Akademik Musiqili Teatrın repertuarında bu tamaşanı izləyə bilərsiniz. Uzaq başı YouTube-da baxa bilərlər. Yəni, baxın, bu tarixi məqamlar o qədər əzizdir. Siz Ceyhun Hacıbəylidən danışırsınız. Biz bugün müstəqilliyin bərpası günündən danışırıq. Bəli. Bugün dəyərli Mənsur müəllim bizimlə bərabərdir. Biz ədəbiyyatımızdan, musiqilərimizdən, xalq mahnılarından, bizə miras qalan sərvətimizdən danışırıq. Çünki məhz bu, biz bilirsiniz ki, Cümhuriyyətimizin varisləri sayılır. Cümhuriyyətin, xalq cümhuriyyətinin varisləri sayılır Azərbaycan Respublikası. Və bu elan olunanda dövlət atributlarımızın da əsası qoyulur. Bəli. Dövlət atributlarımızdan biri üç rəngli bayrağımızdır. Hansı ki, hal-hazırda da biz dünyanın hər bir yerində çalışırıq ki, onu ucaldaq və şərəflə yaşadaq. Bu atributların içərisində Azərbaycan Respublikasının dövlət himni də var ki, məhz dövlət himni ilə bağlı bir-iki qısaca bir faktı qeyd etmək istəyirəm. Çünki bu fakt çox önəmlidir. Biz dövlət himnini də qorumaqda çətinlik çəkirdi. Çünki yaranmışdı, amma bunun qarşısını almaq istəyirdilər. İlk olaraq biz bunu Azərbaycanın marşı olaraq təqdim etmişdik. Sonradan bu aradan qalxdı və bilin ki, Ceyhun Hacıbəylidən söhbət düşdü deyə istəyirəm bu faktı qeyd edelim ki, Ceyhun Hacıbəyli məhz bu bütün marşları götürər özü ilə bərabər Türkiyə aparır. Və 1966-cı ildə bu yenidən marş olaraq üzə çıxır Türk marşları kitabında. Və 1989-cu ildə Aydın Əzimov, bizim bəstəkarımız Aydın Əzimov Azərbaycan Respublikasının dövlət himnini ilk dəfə səsləndirir və onun ardınca isə artıq yenidən Azərbaycan Respublikasının dövlət himni təsis olunur. Bax, beləcə bizim həm atributlarımıza qarşı, həm mahnılarımıza, həm nəğmələrimizə qarşı böyük bir, deyim sizə ki, baskı var idi. Azərbaycanı inkişaf etməyini qoymurdular. Amma Azərbaycan xalqı da bütün bunlara dözərək yenidən öz müstəqilliyini əldə edib inkişaf. Bax, bu bizi qürurlandırır. Mənə çox sevindirir ki, bizim aparıcımız bu qədər dərindən bu məsələləri bilir, tədqiq eləməyi bacarır və çatdırmağı da bacarır. Bu çox gözəldir. Həqiqətən o himnin özü ən müxtəlif şeylər deyə bilərlər, fikirlər, sözləri filan kəsindir başqanı. Amma qəbul olunmuş hadisə, atıb faktı. Və biz o himnə təbii ki, böyük hörmətlə yanaşırıq, eyni zamanda coşqu ilə. Və maraqlı budur ki, himn çalınanda, hətta o fonda musiqi getsə də, hamı çalışır onu oxusun. Onu ürəyindən keçirsin, o sözləri ifa eləsin, desin. Və bu barədə əlbəttə ki, çox haqlısınız. Ümumiyyətlə, tarixi hadisələrin, yenə dediyim kimi, məsələn, o vaxtlar filmlər çəkildi. Yüzilliklə bərabər, yüzilliyə dəyir ki, müstəqilliyimizin ilk yüzilliyi. Və gözəl filmlər çəkildi. Həmin o xaricə getmiş o insanlar ki, bizim müstəqilliyimizi qəbul elətdirmək istəyirdilər. Ümumiyyətlə, ən müxtəlif məqamlar filmlərimizdə, bədii sənədli filmlərdə və bədii sənədli filmlərdə çox parlaq əksini tapdı. Mən də çox sevdirəm ki, biz artıq müstəqilliyimizi əldə edəndən sonra və artıq bu günümüzdə 2021-ci il, 20-ci ildən, yəni bütün bir Azərbaycanı qovuşduğumuz ərəfədə biz bütün ideologiyalardan uzaq dayanaraq biz tarixi həqiqətləri görmüş olduq. Artıq bu neçə ildir bərabərdir və mən çox sevinirəm ki, Ələ Əmirlinin bir çox dramaturji əsərlərində biz ideologiyanı tamam unutturaraq, yəni ideologiyanın bizə verdiyi o fikirlərdən uzaq dayanaraq tariximizi olduğu kimi, tarixi şəxsiyyətləri olduğu kimi insanlara təqdim etməyi bacarırıq. Biz təbii ki, bunu Qacarda görürük, Şah Qacar əsərində görürük. Mən sizi başa düşürəm, biz onların bədii obrazını yaradırıq. Bəli. Şübhəsiz ki, burada nə qədər o ideologiya və nələrdən uzaqsan, amma bununla belə yaradıcı insanlar tarixi hadisələri tarix deyil, bu tarix əsəri yazmır. Onun bədii obrazını, hadisələrin də bədii obrazını və tarixi şəxsiyyətlərin də bədii obrazını yaradırsan, sənin təxəyyülündən keçir və sonra görmək istədiyin kimi və yaxud olan kimi çalışırsan ki, çatdırasan ki, o tamaşaçı 2 saat ərzində o insan haqqında gözəl ətrafını məlumat alsın. Bilirsiniz, Müşfiq haqqında mənim yazdığım piyesdə Ah Buzun Sevda Yolu artıq 35-ci dəfə tamaşa oynandı. Akademik Milli Dram Bəlkə də, bəli, ola bilsin ki, Müşfiq haqqında məktəbdə nəsə keçmişsən, nəsə bir şeirin əzbərləmişsən, amma onu bir şəxsiyyət kimi, bir insan kimi, axı hər bir şəhərcanım həm də insandır, bir şey, o şəxsiyyət kimi, insan kimi onu təbii ki, təqdim eləyəndə o daha çox yadda qalır. Və onun draması, onun həyatı, onun yaradıcılığı
daha çox tamaşaçıların qəlbinə işləyir ki, bu, birinci növbədə yazıçıların, sənət adamlarının, yaradıcı insanların vəzifəsinə daxildir və onların missiyasıdır. Əli müəllim, biz söhbətimizi davam etdirəcəyik. Mən növbəti sualımı təbii ki, qısa bir fasiləmiz olacaq, fasilədən sonra verəcəm. Amma Mənsum müəllimlə çox maraqlı bir mövzu ətrafında danışacaq. Çünki ifa etdiyimiz nəğmələrin sözləri insanlarımıza çox təsirlidir, gənclərimizə çox təsirlidir. Sizin ifa etdiyiniz bu Qarabağ nəğməsini yadınızda xatırlayırsınızsa, məhz təyyar sizin tələbənizin tələbəsi yaralı olduğu halda əməliyyat masasında ifa edirdi. Və yaxud Xudayar təsnifi, yəni biz bu barədə bir neçə dəqiqədən sonra danışacaq. Çünki bu nəğmələrin sözləri bizim hər birimizə bir örnək olur, bir yolumuzu tutmağa köməkli göstərir. Məhz himnimizin sözündə də hüdudundan keçən əskər hərə bir qəhrəman oldu. Bax, biz bunun şahidi olduq, gördük bu 44 gün növbətdən müharibəsində. Təbii ki, biz hal-hazırda söhbətimizi davam etdirəcəyik, amma unutmayın ki, gün başladı ya. City Garden Nərimanovun layihəsinin sponsorlara baxırsınız. Thank you.
edirik Mənsun bəyim ifanıza görə. Çox maraqlıdır ki, ifanızı dinləyə-dinləyə yenidən o qürurlu hissləri yaşadıq biz. Çünki yaxın keçmişə nəzər salsaq, biz mütəmmadi olaraq bir çox mövzular ətrafında danışırdıq, tez-tez görüşlər keçirdirdik və içimizdə hansısa bir miskil hissi var idi. Amma bugün artıq zəfəri əldə etdikdən sonra tamamilə başqa bir ab-havada. Həm də unudulmuş bir mahnını yenidən həyat verdi Mənsun bəyim. Sizin bax bu fikrinizə qüvvət vermək üçün deyim. Biz özümüz əlim əlimdə, biz Ağdamlanıq da, yəni o torpaqdan ki, səsi orada mən qazanmışam. Və o möhtəşəm o torpaqda, Qarabağ mədəniyyət mərkəzində və biz ora 30 il həsrət qaldıq. Və bu qrupun adında Qarabağ biz qoyduq. Bəli, bu daha çox xarici ölkələr üçündür ki, təbliğat vasitəsi. Bəli. Və biz həmişə oxuyurduq, bunların hamısını oxuyurduq, amma ürəyimizdə bir dərd niskil var idi. Ürəyimiz açılmırdı. Qələbədən sonra tamam fərqli ab-havada oxuyuruq və qələbədən 6 ay sonra biz Xaribül festivalına getdik və bizə dəvət olunduq və biz düşündük ki, nə oxuyaq dostlarımla, Elçinlə, Yıldırla, mən Kamranla, mən efirdən dostlarımı salam verirəm. Biz də salam verirəm. Biz də salam. Və bu qənaətə gəldik ki, Qaçaq Nəbi. Niyə Qaçaq Nəbi? Çünki Qaçaq Nəbi Zəngəzurun simvoludur, o mahnı. Qaçaq Nəbinin Həcər, o mənfur qonşularımıza qarşı Zəngəzurda həmişə bilirsiniz mübarizə aparıblar və o mahnı da orada yaranıbdır. Və biz bunu yenidən gündəmə gətdik. Əvvəlində də Məmməd Arazın sözlərini oxudum ki, vətən mənə oğul desə nə dərdim, mamur olub qayasında bitərdim. Yəni, bilirsiniz, bunlar həm də bu gənclər üçün, olaraq gənclər qulaq asırlar, yeni yetim. Onlar üçün, bilirsiniz, o sözlərin özü bir vətənpərvərlik sözləridir. Ona görə də onların sözlər çox önəmlidir, yəni bu. Bax, Şuşanın, bax, bunlar hamısı eyni zamanda Qarabağın musiqi pasportudur. Mən həmişə deyirəm ki, hətta Qarabağın tarixin bir içsə, qırağa qoysa, təhsil Qarabağ şikəssəsi, Şuşanın dağları, Qarabağ mahnısı, Qarabağın musiqi pasportlarıdır. Əslində qalsa, yəni bu illər boyu həqiqətən də hər birimiz səfərbər olmuşduq. İstər siz öz sahənizdə, istər siz öz sahənizdə. Və təbii ki, burada xüsusilə Azərbaycan televiziyasında xüsusilə vurulamaq istərdik ki, çünki təbii ki, yeni nəsil dünyaya göz açdıqdan sonra nə Qarabağı görməmişdi, amma heç bir zaman biz onları unutmamışıq. Və biz hamımız bilirdik ki, onun gecə tezi var. İstər bir çox sənədli filmlər, istər bədii filmlər və bir çox uğurlu layihələr hətta bugünümüzə də belə var. Mən xüsusilə vurgulamaq istəyirəm ki, məhz mərd oğullarımızın, gənclərimizin sahəsində biz yenidən tarixi torpaqlarımıza qayıdaraq, torpaqlarımızı işğaldan azad edərək yenidən tariximizi yaşatmış və ona yeni yüzilliklər bəxş etmiş oluruq. Baxın, Qaçaq Nəbi nəğməsini ifa etdi bizim dəyərli sənətkarımız. Burada Həcərin də adı keçir ki, hansı ki qadınlarımızın qəhrəmanlıq simvoluna çevrilib Həcərimiz. Biz Koroğlu dastanından gələ bilərik. Hansı ki o Koroğlu dastanında 1937-ci ildə Üzeyir Hacıbəyli bizim üçün miras qoydu, 8-ci ildə miras qoydu. Bu operayla ki biz Koroğlumuzu, Nigarımızı tanımış olduq. Və məhz igidlərimizin sayəsində biz yenidən həmin qəhrəmanlarımızın qəbirlərini aşkar etdik. Onları yenidən bərpa etdi. Bu yolda müasir Azərbaycan dövründə də, yəni 90-cı illərin qəhrəmanları Allahverdi Bağırovun da adını qeyd etmək olar ki, onların da qəbirləri yenidən tapıldı. İndi hal-hazırda baş verən bütün hadisələrin hər biri bütün dünya ictimaiyyətinə çatdırılmaqdadır. Biz tarixi torpaqlarımızı geri qaytarırıq. Tarixi torpaqlarımızda yenidən olduğu kimi hər şey bərpa edirik. Amma bu işğal dövründə kütləvi məzarlıqlar tapıldı. Bu da bir tarixdir. Bu tarixi də biz unutmuruq. Amma bugün Azərbaycanda 18 oktyabrda müstəqilliyin bərpası günü və həmçinin tarixi məqamları özündə cəm eləyən Xudafərin körpüsünün işğaldan azad olmasının ikinci ilini yaşayırıq. Bugün iki qat bayramıdır. Biz şərəfliyik, biz çox qürurluyuq və gənclərimizlə və gələcək nəsillə də böyük bir şərəf hissi duyuruq. Və Xədicə xanımın xüsusilə vurguladığı bir məqam da var ki, məhz bu yolda Azərbaycan televiziyası da dayanmadan gecə gündüz bütün komandası ilə bərabər, ailəmizlə bərabər çalışırdıq. Hətta bu yolda şəhidlik zirvəsinə yüksələn əməkdaşlarımız, Yaşlarımız da oldu, ruhları şad olsun. Amma Azərbaycan televiziyası daim bütün dünyaya təqdim etdiyi verilişlərlə Mənsun müəllim, Əli müəllim, çalışır ki, nəyə qadir olduğumuzu, insaniyyətimiz, qonaqpərvərliyimiz, mərhəmətimiz, bax, bütün bu hissləri özündə birləşdirən çox maraqlı bir layihə təqdim edib. Bu layihəni dünəndən etibarən təqdim edirik, amma Azərbaycan televiziyasında gedir bu layihə. Hətta dünya mediasında da bu nümayiş olunur. Diqqəti cəlb edib. Eksperimentdən gedir. Bax, bu layihə ilə istəyərdik sizi tanış eləyək və tamaşaçılarımıza da eksperimentin növbəti buraxılışını təqdim edək. Gəlin izləyək.
görmüşüm. Nömrəsini bilirsən? Yox. Onda çox hamurdasan sən? Bilmirəm, yetəyik. Gəl belə eləyək. Gəl polisə deyək. Polisə deyək. Narahat olma. Orada var idi polisdə. Adın nədir? Adım Leyla. Leyla. Anam itib. Bilmirəm. Buralarda bir yerdə olacaqlar, amma bilmirəm, hara getdi. Bilmirəm, marda da. Çekoz adı yoxdur. Çekoz adı yoxdur. Yox. Qarda yaşayırsın. Bilmirəm. Ana, harada sana? Ana. Nömrələrini bilirsən? Yox. Heç birini bilmirsən? Harada itdin? Burada itmirsən? Getdi salmağa, qaydanını görmədim harada getdi. Bilmirəm, haradadır. Sən haradadır? Getdi salmağa, ondan sonra bilmirəm. Nömrəsini bilirsən, gələk də. Görürüm nömrəsini. İtmirsən? Haradaydım ama, nə qədər vaxt gözləyirsən burada? Bilmirəm, nə vaxt idi. Nömrəsini bilirsən? Yox, yadımdan çıxatmışam. Harada qalırsınız, bilirsən? Yox. Niyə? Nə qədər vaxt, 5-10 nə qədər gözləyirsən? Tax, mənim bilmirəm, amma... Burada gördü də, burada itirmişsən yəni. Burada itirmişsən. Gəl otur bizlə biraz, nəsə problem olsa, lap gedərik polisi tapalar, narahat olma, yaxşı. Ana! Gəl, polisə yaxınlaşaq, gəl, bura ağlamaq, gəl. Anamın telefonunun nömrəsini bilmirəm, taba da bilmədim, getdi ki... Sən 5 dəqiqə burada deyəm, mən gedim, deyəm, su alım, gələcəm indi. Hə, tərəfə getdi qızım? Dəqiq bilmirəm, atəfim buradaydım. Atan nömrəsini bilirsən? Yox. Bacının, qardaşının? Bacımın qardaşı, bacımın da telefonu yoxdur qardaşım. Nəyə, babanın? Yox, ondan bilmirəm. Hə, ki, onda sən polisin yanına qoyaq. Hə, deyək ki, su almaq, deyək ki, 5 dəqiqə burada deyəm, su alım, gələcəm. Bir də daha dönmədi, görmədim onu. Başqa kimsə qohumun nömrəsini bilirsən, zəyə bura? Yox, qohumun nömrəsini bilmirəm. Anamın adamın da. Oğlum, mama, gidin. Qorxma. Burada gəldi, 2-5 dəqiqə deyən gedim, sağlam. İndi bir yandan gözləyirəm, görəm, gəlməyib. Telefon nömrəsini də bilmirəm, zəng eləyim. İndi gələ, qarxma. Bu günə burada bayaqdan sonra kəllar idi. Ağlamaq. Nə deymişlər? Aslı, ben sosial eksperiment dedi. Ama ben bayağı oyuncu. Allah'a da kəlir. Sağ olun. Çok sağ olun, reaksiyonuza göre. Azərbaycan devizyası minnettarıq. İtmiş uşağı çöldə qoymadınız, ona kömək oldunuz. Çok sağ olun. Sağ olun. Azərbaycan televiziyasının uğurlu layihələrindən birini izlədik və çox maraqlıdır ki, hər birimiz diqqətlə izlədik. Biz azərbaycanlıları əslində bu qədər da təəccübləndirmədik, çünki özümüzə xas olan xüsusiyyətlərimizi hər birimiz bilirik. Sadəcə o, bayaq dəyərli Elnur da qeyd etdi ki, bunun əslində dünya ictimaiyyəti də öz rəyini bildirir, öz fikirlərini həmən o videonun altında rəylərini yazarkən bildirir. Onlar üçün ola bilər ki, o biraz gəlir. Və qəribə görsənə bilər. Çünki bu layihə ərsəyə gələndən etibarən artıq bir çox medialarda da yayımlandı. Mən bir daha təşəkkür edirəm məsələn bu komandaya, Nur Əlizadə və o aktorlarımıza hansı ki, böyük peşəkarlıqla bunu bizə təqdim edirlər. Bugün Azərbaycan Respublikasının dövlət müstəqilliyinin bərpası günüdür. Bugün həmçinin torpaqlarımız işğaldan azad olunub və Xudafərin körpüsündə azad olmağının iki ili ötür. Bax, bu mövzu ətrafında dəyərli sənətkarlarımızla danışdıq. Amma hər hərinizdən bir cümlə də olsa,
son olarak inkişaf eden gençliğimizden bağlı, devletimizden bağlı bir cümle de olsa Allah için verişimizi de yavaş yavaş. Bugün gençliğimiz hoşbaxtdır ki, müstəqil Azərbaycanın vətəndaşlarıdır. Bak, bu bayrağımız, bu gözəl bayrağımız Şuşada dalgalanır. Ben bütün xalqımızı təbrik edirəm, müstəqilliyimiz əbəd olsun. Amin, olacaqdır. Əli müəllim, buyurun. Biz şübhəsiz ki, bu müstəqilliyin var olmasında, 31 ildir biz artık onun bərpa gününü qeyd edirik. Ve çok güzeldi ki, onun adı değiştirildi. Çünkü iki müstəqillik günü olabilmezdi. Hem 18. ilde olan müstəqillik, hem de indi. Ona göre onun prezident çok güzel fikirləşdi ki, bu bərpa günü olmalıdır. Müstəqilliyin bərpası günü. Ama bu müstəqilliyin var olmasında şübhəsiz ki, gənclərin büyük rolü var. 44 günlük müharibə bizə göstərdi ki, biz nahaq yerə gileylənirdik. Bugünkü gençleri qiymətləndirməkdə keçmiş xatirələr bizə mani olurdu çox vaxt. Ama bunlar göstərdilər, bu cavanlar göstərdilər ki, vətəni necə qorumaq lazımdır. Əgər biz onlara problem qoymuşduqsa, onlar problemi həll elədilər. O gənclər ki, heç Qarabağı görməmişdilər, heç orada olmamışdılar, Kəlbəcərdə olmamışdılar. Və ona görə biz onları həmişə yüksək qiymətləndirmək olduqları kimi görməliyik. Və şükür ki, mən müəlliməm, bilirsiniz ki, tələbələrlə, gənclərlə tez-tez görüşürəm. Və bu görüşlərdə mən hiss edirəm onların vətən yanğısını və məhəbbətini. Və əlbəttə biz onlara borçluyuq. Və hər zamanda onlara olan saygımız, hörmətimiz heç bir zaman bitməyəcək. Çünki hər bir qarışda onların qanları var. Və ən əsası biz hər zaman bunu qeyd edirik ki, heç bir şəhidimizin qanı yerdə qalmadı və düşmənin cavabı layiqincə verildi. Biz bugün müstəqilliyimizin bərpası gününü qeyd edirik, böyük qürur və fərəh hissi ilə. Verilişin əvvəlində dəyərli Elnur da qeyd etdi ki, əslində, ola bilər ki, müstəqilliyi asan əldə etmək olar, amma onu quruyub saxlamaq çox çətindir. Biz də bu misiyamızı artıq özlərimizə götürmüşük. Yaşasın Azərbaycan, Qarabağ Azərbaycandır. Əlbəttə ki, gün başladı verilişi məhz bugün bu özəl buraxılışı ilə sizin qarşınızdaydı. Azərbaycan Respublikasının xalq artisti Məsum İbrahimov, Məktəb İncisənət xadimi, dəyərli dramaturgumuz və dramaturji materialların çox olması yolunda gəncləri, gənc dramaturgları yetişdirən çox dəyərli Əli Əmirli, var olasınız, minnətdaram sizə. Bugün qonağımız oldu. Çox maraqlı mövzular ətrafında danışdıq. Müstəqilliyimizə gedən yolda, müstəqilliyimizin bərpası günündə müstəqilliyimizin qorunmasından danışdıq. Və xatırlatmaq istəyirəm ki, əziz tamaşaçılarımız, biz hal-hazırda gün başladığını bir neçə dəqiqədən sonra davam etdirəcəyik. Unutmayın ki, gün başladıya. City Garden Nərimanov layihəsinin sponsorluğuna baxdınız. City Garden Nərimanov layihəsi. Şəxsi bağçası olan dupleks mənzillər, qapalı üzgüçülük hovuzları, açıq və bağlı fitness sahələri, yürümə, qaçış və veloz olaqlar, özəl və dövlət olmaqla 2 məktəb və 2 bağça, hətta mall və 40-dan çox brend mağaza. 21 hektar yaşıl ərazidə daha nələr yoxdur ki? Mənzillər isə tam təmirli və ağıllı. City Garden Nərimanov layihəsi ilə bağlı ətraflı məlumat üçün isə Ulduz 1544 qısa nömrəsi və ya 050 293 10 10 mobil nömrəsi ilə əlaqə yarada bilərsiniz. Həmçinin Hüseyin Cavid 78 ünvanında yerləşən satış ofisinə müraciət edə bilərsiniz. Müasir və müstəqil Azərbaycanımızın memarı olan Ulu Öndər Heydər Əliyev və həmin siyasətin layiqli davamçısı Ali Başkomandanımız İlham Əliyev Azərbaycan müstəqilliyinin qorunması üçün, Azərbaycanın inkişaf etməsi üçün, bayrağımızın bütün dünyada şərəflə dalğalanması üçün Azərbaycan xalqı bir olaraq, dəmir yumruq ətrafında olaraq uğurlara doğru getməkdədir. Bu əbədi olsun deyirik və əziz tamaşaçılarımız çox sağ olun ki, bugün də bizimlə bərabər Azərbaycan televiziyasında gün başlarını izlədiniz, izləməyə davam edin. Sonda isə dünyanın harasında olmağınızdan asılı olmayaraq mərhəmət, insaniyyət, mehribanlıq axtarırsınızsa yalnız və yalnız Azərbaycana gəlin. Çünki Azərbaycanın hər bir torpağında, hər bir kəndində, hər bir qarşında bax bunu duya bilərsiniz. Elə bu axtararsan nəğməsi ilə də dəyərli xalq artistimiz gözəl nəğməsi ilə bugünkü verilişimizi yekunlaşdıracaq. Xədicə Sənan qızı, sənə sonsuz təşəkkürümü bildirirəm. Bayramınız mübarək olsun, sabaha qədər sağollaşırıq. Sağ olun. Düşsem alaya, bu doğma ellerde ah
aşk olsun ağmanın müellifini. Seven könüllerde axtalansın olas. İlk bahar çağında, İsa bulağında, Araz qırağında, nəğməli dillərdə axtalansın olas. İlk bahar çağında, İsa bulağında, Araz qırağında, sonalı günlərdə axtalansın olas. Axtalansınız, axtalansınız, nəğməli I'm not afraid to die.